Ölkəmizdə müasir tələblərə cavab verən gənc kadrların yetişdirilməsinə dəstək məqsədilə yaradılan gənclik layihəsinə yekun vurulub. 1000 nəfərin müraciət etdiyi, 30 nəfərin iştirak hüququ qazandığı layihədə gənclər 18 təlim keçib. Komanda quruculuğu, liderlik və menecment, strateji idarə etmə, rəqəmsallaşma və innovasiya, gənclər siyasəti bu təlimlərin bir qismidir. Tədbirdə vətən müharibəsi dövründə gənclərin rolundan bəhs edilib. Bu layihənin də gənclərin yeni bilik və bacarıqlar əldə etməsinə imkan verdiyi vurğulanıb. Layihə 2019-cu ildən Gənclər Fondu və Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən təşkil edilib. Pandemiya səbəbindən təlim prosesi uzun müddət çəkib. Məqsədimiz ondan ibarət idi ki, gənclərin liderlik bacarıqları, komanda işləmək bacarıqları, müxtəlif belə deyək peşələrə müxtəlif peşələrdə öz bacarıqlarının inkişaf etdirilməsinə dəstək göstərmək idi və bugünkü tədbir çərçivəsində də biz gənclərlə müzakirələr zamanı gördük ki, həqiqətən də bu proqram gənclərimizə çox böyük üstünlüklər verib. Gənclik proqramından əvvəl mən sadə bir tələbə idim. Hal-hazırda gənclik proqramından sonra proqramda qazandığım şəbəkələşmə, gözəl dostlar və potensialımı ortaya çıxarma şansından sonra mən bir neçə universitetin kariyer mərkəzinin rəhbəri, orta məktəbdə, universitetdə müxtəlif istiqamətdə müəllim kimi fəaliyyət göstərəm. Bir il müddətində biz müxtəlif təlimlərdə iştirak elədik. Təlimlər spesifik idi və onlar bizim şəxsi inkişafımıza hesablanmışdı, amma təlimlərlə yanaşı biz eyni zamanda həftənin sonlarında müxtəlif peşəkarlarla, yəni dövlət qurumunun rəhbər şəxslərlə görüşürdük və bu görüşlər də əlbəttə bizdə liderlik qabiliyyətinin, idarə etmə bacarıqlarının və karyera inkişafı sahəsində bilik və bacarıqlarımızın inkişafına misilsiz töhfələr verirdi.